sevgidir, yalnız mehabbettir, hayatın cevheri. Mefsed üzündür, aşıge cennet bahanedir. Mefsed üzündür, aşıge cennet bahanedir. Nelin yanında ya, çeşme-i Kevser fesanedir. Bülbüllerin sedası tutup sehni gülşeniye, ay bülbüllerin sedası tutup sehni gülşeniye, bihuş edip beni, bihuş edip sen hoş telanedir ayaman, yar ayaman. Azizinem biz gelen, şadlanam biz gelen. Azizinem biz gelen, şadlanam biz gelen. Hoş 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 amen. Oğlanda taksir yoktur, her ne yetse kız eder. Oğlanda taksir yoktur, her ne yetse reklamlar da olmasa, reklamlara cumuram, elli elli vururam. Reklamlara cumuram, elli elli vurur. Ana vay, vay, vay. Müğənni Samir Piriyevin səhhətində ciddi problemlər yarandı. O müalicə üçün hansı ölkəyə üz tutdu? Vətənə yenicə dönən Samir Piriyevin son durumu. Müğənni İlahi İbadovadan kəskin etiraz. Kim, yəni sənin belə deyək də səviyyəndə olmaya bilər. Haqqında yazılan hansı xəbər onu özündən çıxartdı? Birazdan, ondan sonra da.